Salam, bu günlər tam cəbri ifadəyə aid suallara baxacağıq. Deməli, bizə verib y bərabərdir -5 olarsa, y çıx 2 vurulsun y üstəgəl 1, çıxılsın y çıx 1, y üstəgəl 1 ifadəsinin qiymətini tapmağı soruşur bizdən. Hər iki tərəfdə y üstəgəl 1 var deyə, y üstəgəl 1-i mötərizə xaricinə çıxarda bilərik. Y üstəgəl 1-i çıxartdıq. Y üstəgəl 1-i mötərizə xaricinə çıxartdıq. Qaldı y çıx 2, çıxılsın, bir də y çıx 1. Burada da qarşıda çıx olduğuna görə işarə dəyişdi. Bərabərdir. Y üstəgəl 1 vurulsun, y-lər getdi. -2-nin üstünə 1 gələndə -1. Y-imizin də cavabı -5-dir. Onda oldu -5 üstəgəl 1 vurulsun, -1. -4 vurulsun, -1. Cavabımız 4 eləyər Y variantı. İkinci sualımıza gələk ki, baxaq. Bizdə deyir ki, 3-də 2 AB'nin kvadratı mötərizənin kubu. Bilirik ki, çöldəki hər birinə aiddir. 27-də 8 olar. A-nın üstü 3, B-nin üstü isə 3 dəfə 2, 6 olar. A-nın üstü heç nə yox isə 1 idi. Mötərizə ilə olanda üstlər vurulur. Bizə deyir, əmsalı ilə qüvvətin hasilini tap. Əmsal qarşıdakı ədədə deyilir, 27-də 8. Bir hədlinin qüvvətini tapanda isə üstlərini toplayırlar. Vur 9. Bir dəfə, 3 dəfə. Cavabımız 3-də 8. Düzgün kəsrə çevirəndə 2 tam 3-də 2 D variantı olar. Növbəti sualımıza baxaq. Üçüncü sualımızdan. 2006-nın kvadratı çıx 2005-in kvadratı. Bilirik, müxtəsər düsturdur. Bir toplaması, bir də çıxmasına bərabərdir. Deməli, A kvadrat çıx B kvadratı A çıx B, A üstəgəl B-yə bərabərdir. Üstəgəlinsin 2005. Bu da buna çıxanda 1 eləyər, vurulsun, toplayanda 4011. 4011. Cavabımız C variantı olar. Dördüncü suala baxaq. X kubu çıxılsın x kvadratı üstəgəl x çıx 1 deyir, vuruqlara ayırın. Hər ikisindən x kvadratını çıxardaq, qaldı x çıx, yerində heç nə qalmadısa 1. Bu hissəni heç nə eləmirik, sadəcə mötərizəyə alırıq. X çıx 1. Hər ikisində x çıx 1 var. X çıx 1-i mötərizə xaricinə çıxartdıq, qaldı x kvadratı. Bunun da yerində heç nə qalmadısa üstəgəl 1. Cavabımız da C variantı olar. 5-ci suala baxaq. Çoxhədlisinin sərbəst həddini göstərin. Sərbəst həddi göstərimində x-in yəni dəyişən olan hissələri nəzərə almırıq. Sadəcə dəyişən olmayan əmsalı götürmək lazımdır. Sərbəst həddimiz neçə oldu? 4 oldu. -4. -4-ün işarəsi olduğu kimi -4-ün kubu -64. D variantı olar. 6-cı sualımıza baxaq. Aşağıdakı bir hədlərdən neçəsinin dərəcəsi 18-dir. Çoxhədlinin bir hədlinin dərəcəsini tapanda hərflərin üstünü toplayırlar. Məsələn, birinci deyil, çünki toplayanda 11 eləyir. 3-ə baxaq, biraz sadələrə bərbaşdan baxaq. 12-nin üstünə 3 gələndə 15, üstünə 3, 18. Biri oldu, üçüncü düz oldu. Gələk indi ikinciyə, 5-ci də sadədir. 5-cini də hesablayaq hələ. 5-də 1 vurulsun. A üstü mötərizə ilə üstlər vurulur deyə 12. Vur B üstü 3. Bunu da toplayanda dərəcəsi 15 eləyər. Deməli, 5-ci deyil. Gələk ikinciyə baxaq. Birinci olmadı, 5-ci olmadı. 3 düz oldu. 2 ilə 4 qalıb. 2-yə gəlin baxaq. 2 vurulsun, mötərizə ilə olanda üstlər vurulur 6. Vurulsun B üstü 12. Bəli, bunu da toplayanda 18 eləyir. Biri də 2 düz gəldi. Sonuncu dördüncüyə gəl baxaq. Görək dördüncü düzdür, yoxsa səhvdir. Bu elədir, B üstü 6 vurulsun, A üstü mötərizə ilə üstlər vurulur, 6 vur, C üstü 8. Toplayanda 12, 20, xeyr. Bu da olmadı. 2 dənəsi düz oldu. Cavabımız B variantı olar. 7-ci sualımıza baxaq. 7-də görək nə deyir? M ilə N-in qiymətini verib, deyir sadələşdir. Gələk baxaq. M çıxılsın, N-in kvadratı üstəgəl 4M-in. Müxtəsərlə açaq. Birincinin kvadratı çıx. Birincinin ikinciyə hasilinin 2 misli. Üstəgəl axırıncının kvadratı üstəgəl 4M-in. Burada oldu M-in kvadratı. Bununla bunu hesablayanda böyükdən kiçik böyüyün işarəsi 2M-in. Üstəgəl N-in kvadratı. Bu isə M üstəgəl N-in mötərizə kvadratı deməkdir.
M-lə də N-in cavabını bizə 0,2 üstəgəl 0,8 verib. Bu da bizdə neçə deməkdir? 0,1 deməkdir. Bərabər oldu. Bununla bunu toplasaq 0,1'in kvadratı o da eləyir 0,100'də 1. Cavabımız da C variantı olar. 8-ci sualımıza baxaq. Çoxhədlisi 4b üstü 4 üstəgəl 4a üstü 4 çıxılsın mənfi 2b'nin kvadratı üstü 2 çıx ab kvadratı. Çoxhədlisi ilə digərinin qüvvəti hasilini. Gəl baxaq, çoxhədlinin qüvvəti içindən böyüdür. Bu hissəninki 4'dür. Bunların da qüvvəti 4'dür. Bu hissənin də üstlər vurulur deyə 4'dür. Burada isə 3'dür. Çünki A-nın üstü heç nə yoxdursa 1'dir, B-ninki 2'dir, toplayanda 3 eləyir. Deməli, bizim çoxhədlimizin qüvvəti ən böyük yerlə 4 oldu. İndi bir hədlimizin qüvvətini tapaq. Mənfi 2A-nın kvadratı kubu, bir də kubu. Qüvvətinin, indi gəldik. Qüvvətin bir hədlisinin qüvvətini tapırıq. Mötərizə ilə olanda üstlər vurulur. Əmsala baxmıram, çünki məndən qüvvət istəyir. A-nın üstü 2 dəfə 3, 6, 6 dəfə 3, 18. Bunda qüvvəti 18 oldu. İndi deyir, bunların qüvvət hasilini tap. 18 vur 4, 32, 2, 3 yadda 72. Cavabımız D variantı. Yəni 9-cu sualımıza. Deməli, 9-a gəldik, baxdıq. Görək bizdən nə istəyir. Çoxhədlisinin dərəcəsi neçə olar? Yenə çoxhədlinin dərəcəsi deyəndə hər bir içindəki bir hədlinkini tapıb içinin ən böyüyünü götürmək lazımdır. 1 üstü 5 vurulsun x çıx 2 üstü 4 vurulsun x kubu üstəgəl x kvadratı üstəgəl x üstəgəl 1'in kvadratı. Gələk baxaq, dərəcəsini tapaq. Dərəcəsi deyəndə ən böyüyü götürür deyə bunlar sayılmır. X üstü 2 üstü 5 olanda x üstü 10 elədi, vurulsun. Bu sərbəst ət getdi. X üstü 4 bu mötərizədən yarandı. Bu kiçikləri ləğv elədik. X üstü 6 da buradan yarandı. Vurulanda üstlər toplanır. X üstü 20, dərəcəmiz 20 olar. Gələk 10-cu sualımıza baxaq. 10-cu sualımızda 3x'in kvadratı çıxılsın, 2x'in kvadratı çıxılsın, x'in kvadratı çıxılsın, y'in kvadratı üstəgəl, y'in kvadratı çıx, 2x'in kvadratı. Sadəcə mötərizənin açılmasıdır. Gələk baxaq. İçdən olan mötərizələr birinci açılır. Bu birinci bu mötərizəni açıram. Oldu x'in kvadratı çıx, y'in kvadratı üstəgəl, y'in kvadratı çıx, 2x'in kvadratı. Çünki mötərizənin qabağında üstəgəldirsə işarələr dəyişmir. Bu hissə getdi. X'in kvadratından 2x'in kvadratını çıxanda mənfi x'in kvadratı qaldı. Bu mötərizənin cavabı mənfi x'in kvadratı oldu. İndi gələk baxaq. Oldu 3x'in kvadratı çıxılsın, 2x'in kvadratı çıx, mənfi x'in kvadratı. Burada bunun qarşısında 2 mənfi varsa müsbətə çöndü. 2x'in kvadratının üstə x kvadrat gələndə 3x kvadrat eləyir. 3x kvadratından da 3x kvadratını çıxanda cavabımız 0 olar. 0 D variantı. 11-ci suala baxaq. Bizə deyir ki, 11-ci sualda A üstəgəl B'nin kvadratı çıxılsın, A çıx B'nin kvadratı bərabərdir. Müxtəsərlə açsaq, A'nın kvadratı üstəgəl 2AB üstəgəl B'nin kvadratı çıx. Bunu müxtəsərlə açsaq, A'nın kvadratı çıx 2AB'dir. Qabağında mənfi var deyə üstəgəl 2AB olur. Üstəgəl B kvadratıdır. Qarşısında, mötərizənin qarşısında mənfi var deyə çıx B kvadratı olur. A kvadratları getdi, B kvadratları getdi. 2AB'nin üstə 2AB gələndə 4AB olar. 4 vurulsun. A'nın cavabını özü verib düzgün olmayana çevirək. 2 dəfə 1, 2 üstünə 1 gələndə 3 vurulsun. B'ni də düzgün olmayana çevirək. 3'də 8. 3'də 8. 3'lər getdi. 1 dəfə, 2 dəfə 16. Bərabər oldu 16'ya. Cavabımız da oldu Y variantı. 12-ci sualımıza gəldik. 12-ci sualda. Bu da müxtəsərdir. 3 çıxılsın 1, 3 üstəgəl 1. 3'ün kvadratı üstəgəl 1, 3 üstü 4 üstəgəl 1, çıxılsın 3 üstü 8, çıxılsın 3. Gələk baxaq. Bu ikisi bizə müxtəsər düsturundan belə deməkdir. A çıx B A plus B'ni tapanda olur A kvadratı, çıx B kvadratı. Birin də kvadratı elə 1'dir. Bu ikisi getdi. İndi bunun yanına gətirib bundan birləşdirirəm. 3 kvadratı üstəgəl 1. Yenə bu da müxtəsərdir. Eyni şeyin toplaması çıxmadısa çıxmanın üstə kvadrat atırıq olur. 3'ün üstü 4, 1'in üstü neçə olsun elə 1 deməkdir. Bunun yanına bunu gətirib əlavə eləsək 3 üstü 4 çıx 1, 3 üstü 4 üstəgəl 1.
Bu da olacaq 3 üstü kvadrat atanda 8 çıx 1. Bu hissənin cavabını tapdıq. 3 üstü 8 çıxılsın 1, çıxılsın 3 üstü 8 çıx 3. 3 üstü 8'lər islah gedəndən sonra cavabımız -4C variantı olar. 13-cü sualda deyir vuruqlara ayırın. Çıx 2, qız çıx 15. Biyetle gəlin fikirləşək. Hansı ədədləri vuranda -15 eləyir. Hansı ədədləri toplayanda ortadakı həddin əksi eləyir 2. Bu da bizdə eləyər müsbət 5 ilə -3. Vuranda -15 eləyir, toplayanda müsbət 2 eləyir. Vuruqlara ayıranda isə əkslə yazırlar. X çıx 5, x üstə gəl 3. X çıx 5, x üstə gəl 3. Cavabımız D variantı. 14-cü suala baxaq. 14'də bir hədlisinin 2a-nın kvadratı vurulsun 3ab-nin kubu. Gəlin baxaq. Əmsallar 1 vurulur, qarşıda yazılır 6. A-nın üstü 2 dənə burada, biri burada 3, b-nin üstü 3. Əmsalımız oldu 6, qüvvətimiz də oldu 6. Çünki hərflərin üstünü toplayırlar qüvvəti tapanda. Bunların bir-birinə hasilini tap. 6'ını da 6'ya vuranda cavabımız 36 olar. 15'e baxaq. Bir hədlisinin qüvvətini tapın. 2'də 1, x-in kvadratı y üstü 3. Bir hədlinin qüvvətini tapanda əmsala dəxli yoxdur deyə 2'də 1'i heç nəzərə almıram. X üstü 6, y üstü 3 eləyir. Çünki bunun üstü heç nə yoxdursa 1-dir. Mötərizə ilə dolanda üstlər vurulur. Bir hədlinin qüvvətini tapanda isə qüvvətləri toplayırlar. 6'nın üstə 3 gələndə eləyər 9. Cavabımız B variantı olar. 15-ci sualda. 15-ci sualda cavabımız B variantı olar. Sonra gəldik, baxdıq 16-cı sualımıza. 16-cı sualda görək nə deyir? 16'da. Bizə deyir 3 vurulsun modulda x. X'in də cavabını elə 3 verib. Çıxılsın modulda y. Y-in cavabını 4 verib. Çıxılsın 2 modulda z. Z-in də cavabını 2/5 verib. Bərabərdir. Modul 3'dən 3 çıxdı. 3'ə vuranda 9 çıx. Modul 4'dən 4 çıxdı. Çıx. 2/5'dən moduldan 2/5 çıxır. 2'yə də vuranda 5 eləyir. Cavabımız 0C variantı olar. 17'yə gələk. 3x kvadratı y üstə gəl 4x kvadratı y kvadratı üstə gəl 5x'in kubu. Çoxhədlisinin qüvvətini tapın. Çoxhədlinin qüvvəti onun içərisində ən böyük bir hədlinin qüvvətinə deyilir. Bu hissəninki y-in üstə heç nə yoxsa təbii ki 1'dir. Bu hissəninki 3'dür. Bu hissəninki 4'dür. Bu hissəninki 3'dür. İçinin ən böyüyü 4 olduğu üçün bir çoxhədlinin qüvvəti elə 4 olar. Cavabımız C variantı olar. 18-ci suala baxaq. 6x kvadratı çıx 3xy çıx 7x y-in kvadratı. Bizə deyir ki, əmsalları cəmini tap. Əmsallar qarşıda duran ədədlərdə, amma mütləq işarəsini nəzərə almaq lazımdır. Yəni, müsbət 6, -3, -7. Cavabımız da olar -4. 6'dan 10 çıxanda -4C variantı. 19'da görək nə deyir? Standart şəkildə göstər. Bir hədlinin çoxhədliyə vurulmasıdır. Vurma paylama qanunu ibtidaidən keçirik. Mötərizənin qarşısındakı hədd hər bir mötərizənin içindəki hər bir həddə vurulur. Gələk vuraq. Bunu buna vuranda oldu 5. X-dan 3 dənə y çıx. 5'i 2'yə vuranda 10. X-dan 4 dənə, y-dən 2 dənə. Üstə gəl 5'i 5'ə vuranda 25, x-dan 3 dənə, y-in kvadratı. Görək hansı variantdır? Birinci çıx, ikinci üstə gəl olmalıdır. Həm də 25C variantı. De yoxlayın, birdən nəzərimdən qaçar. X üstü 4, y kvadratı. Aha, C variantı. 19 oldu C variantı. Sonuncu 20-ci sualımıza baxaq. 4 üstü 6 vurulsun 2 üstü 5. Bölünsün 8 üstü 6. Gəlin baxaq. 4'ün yerinə 2 üstü 2 yazaram. Üstündə də bir dənə özünün 6'sı var. Burada da 2 üstü 5. 8'in yerinə 2 üstü 3 yazaram. Üstündə də bir dənə 6'sı var. Gələk, bu oldu. Mötərizə ilə olanda üstlər vurulur. 2 üstü 12, 2 üstü 5. Bu hissə isə 2 üstü 18. Yanaşı vurulanda üstlər toplanılır. 2'dən 17'dən oldu. 2'dən 18'dən oldu.
İxtisar getdi, sürətdə heç nə qalmadı. 1 yazdıq, aşağıda bir dənə 2 qaldı. Bu 18 dənə 2-dir, yuxarı isə 17 dənə 2. Cavabımız A variantı. 20-ci sualımızın da cavabı A variantı olar. Bu qədər. Sağ olun.